Salam, tələsməz ara baxırsınız. Nəhayət ki, bu verilişdə mən market işçilərlə danışacağam. Hazır olun, getdik. Qurban olaram, bura düz qoyun da. Bəli, burada işləyirsiniz. Bəli, burada işləyirəm. Xiyarı tapa bilmirəm, hardadır xiyar? Xiyar bu xadın oydadır. Ramin deyirsiniz də, bu xadın oydadır. Ama bunlar da koyun da yerine de. Siz burada işleyirsiniz. Yok hanım, biz fəhləyik, fəhlə. Fəhlələriyik. Ama bunlar düz yığın da yerine de. Mən teyzizim eyi səni. Siz istəyirəm, qatığı tapa bilmirəm, mən hardadır. Rasim gəl, sənə çağırırlar. Üzr istəyirəm, yağlı olsun qatıq. Hə. Samaya xala, sən də gəl. Salam. Salam. Sizdə kənd pendiri var. Var, var, hasıla verin. İstirəm, bu toyuq harandı? Bir dəqiqə. Efendim? Hə, Türkiyə. Məhsulların adını və yerlərini market işçilərindən soruşa bilərsiniz. Xanım, axırıncı kimdir? Şda? Allah, paslaydın sənsən. Xanım, üzr istəyirəm, mən heç sağ olmamışam, olar mı keçim? Xanım, buyurun. Çox sağ olun, bağışlayın, bağışlayın. Qardaş, bir dənə sabrani ver. İki dənə ver, göy sabrani. Gəl, bulağa da ver. 3-4 dənə saqqız ver. Bağışlayın da. Xanım, üzr istəyirəm. Xanım, qardaşım hamilədir, tələsirəm, olar mı keçim? Çox sağ olun. Qardaş, bir dənə bunu ver da. Hə, Rasim, aldım pir, mənə gələm. Çoxdan da görünmürsən, sən görmürsən. Mən də səni çoxdan da görmürsən. Necə gedir işlər? Keçin eləşmirsən, sağ ol, çox sağ ol. Körün yerində sən, hə? Hə, lap yaxşı. Qeqiş, mən sağ ol, sən sabrani verirəm mənə. İdiyədəsiniz. Neyi? İdiyədəsiniz. Xalq, bu eləməsin, mən bunun bir yerdə olum, dənə gör sabrani verirəm. Salam, xoş gəlmişsiniz. Sağ ol. Məhsullar, sənə qalsın, nəyə vuracaq? Bir zat sizin şeysi buradadır. Burada ha. Bura da buyur. Pibe var burada. Açla. Bura var da buyur. 2 tane berg var burada. O burasında mı? Açla. Bayağı biraz simitanda yiymiş hem. Bir tane ortaya buyur. Sağ ol. Ne kadar yiyeyim? 6 mağdur kadar. Kart ne? Götür kartı. Kartta yiymiş hem. Bazı başıma yiyeyim. Başıma yiyeyim. Götür bunu. Oturdu. Tamam, hoş geldiniz. Kartınız var? Metro kartı. Tamam, hoş geldiniz. Kartınız var? Diyesen oynayan sana. Bacım, sıkaksan yine. Ha? Buyurun. 12 mi? 59 kartı. Yaz defteri maaşla vereceğim. Az sen öyle vereceğim. Bir dənə göy sabran izləyəmiz onu. Bir kilo qədəvi, kəllən də o. Pulum yoxdur. 52 manat 59 getirmiş. Xırdabız yoxdur. Var, vermirəm. Zəhmət olmasa maskadan istifadə edərdiniz. Bir dənə siqeyt alım çıxıram da maskam yoxdur, əlimlə tutmuşam. Maskadayım da la. Siqeytlər haradadır? Markete daxil olduğunuz zaman maskadan istifadə edin. Allah bəs sürün də, maşında demin, marketdə də maska. Yoxdur maska. Ya siqeyt belə də mənətdir, amma siqeyt belə də belə girmişəm səhəri. Sənə mənim o bir üzümü görməmsən. Çorsan ağaz. Görüm, sən maska çəkirəm. Maskadayım da. Nəsə qeyt edəm. Fürsətdən istifadə edib sizin hər birinizi Dünya Azərbaycanlılarının həmrəylik günü və yeni il münasibətilə ürəkdən təbrik edirəm. Mən söz növbəmdə sizinlə gələn həftə qədər sağollaşıram. Maçı.